Salam kanal için Efrin de ben Lamiya Çerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ülkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Deputat Vahid Əhmədov son günlərdə gündəm mövzusuna çevrilən Azərbaycanda məktəblərdə rus dilində tədrislə bağlı tənqidi fikirlər səsləndirib. Millət vəkili çıxışında bildirib ki, biz öz dilimizə hörmətlə yanaşmalıyıq. Stat, Rusiya 30 ildə Azərbaycanın Qarabağ problemini həll etməyə mane oldu. Əgər Rusiya Qarabağ probleminin həllində bizə yardım edən dövlət deyilsə, onun məktəblərinin sayını burada niyə genişləndirməliyik ki? Rusiya əksinə Ermənistana bu illər ərzində silah verib. İndi də verməkdə davam edir. Həmin silahlarla da bizim uşaqlarımızı məhv edirlər. Statın sonu. Deputat açıqlamasında rus dilli məktəblərin ölkədə çoxalmasının da tərəfdarı olmadığını ifadə edib. O, rus dilində olan məktəblərin də digər məktəblər kimi özəl olmasını təklif edib. Azərbaycanın Xarici İşlər Nazirliyi son günlərdə rəsmi Bakının ciddi narahatlığına səbəb olan ermənilərin Livandan Dağlıq Qarabağa köçülməsi məsələsinə ciddi etirazını bildirib. Diplomatiya İdarəsi açıqlamasında bildirib ki, işğalçı Ermənistan Livan ermənilərinin Azərbaycanın beynəlxalq tanınmış əraziləri olan və hazırda hərbi işğal altında olan Dağlıq Qarabağ və ətraf bölgələrinə köçürmək planlarını reallaşdırmağa başlayıb. Qanunsuz məskunlaşdırma siyasətini həyata keçirən Ermənistanın məqsədi aydındır. Təcavüzkar ölkə bu yolla işğal etdiyi ərazilərdə həyata keçirilən etnik təmizləmənin nəticələrini, işğala əsasən status quo vəziyyətini möhkəmləndirməyə çalışır. Bu qanunsuz fəaliyyət işğalçı Ermənistan tərəfindən beynəlxalq hüququn norma və prinsiplərinin, o cümlədən 1949-cu il Cenevra Konvensiyası və onun əlavə protokollarının, eləcə də Ermənistanın özünün üzərinə götürdüyü öhdəliklərin kobudca pozulmasıdır. Statın sonu. Nazirliyin açıqlamasında qeyd edilib ki, Ermənistan tərəfi baş verən partlayışdan sonra bu ölkədəki faciədən öz mənfur məqsədləri üçün istifadə edir. Açıqlamada vurğulanır ki, bölgə ilə hər hansı əlaqəsi olmayan etnik erməniləri Azərbaycanın hazırda işğal altında olan torpaqlarına qanunsuz şəkildə köçürməklə burada ermənilərin sayını suni şəkildə artırmağa çalışan işğalçı Ermənistan 30 ilə yaxındır ki, insan hüquqları pozulan Dağlıq Qarabağ və ətraf bölgələrdən zorla didərgin salınan Azərbaycanlı məcburi köçkünlərin öz evlərinə, mülklərinə geri qayıtmasına əngəl törədir. Xarici İşlər Nazirliyinin açıqlamasında bu addımın bölgədə gərginliyin alovlandırmaq məqsədi güdüyü və təxribatçı əməllər olduğu bildirilir. Ombudsman aparatının təmsilçiləri hazırda həbsdə olan və ölüm acılığını davam etdirən Qarabağ qazisi Tofiq Yaqublu ilə görüşüb. Bu barədə Yaqublunun qızı Nigar Həzi deyib. O, bildirib ki, Tofiq Yaqublu reanimasiyadan sonra palataya köçürülüb. Nigar Həzi həmçinin qeyd edib ki, Qarabağ qazisi Tofiq Yaqubluya gecə saatlarında sistem qoşularaq yatırdılıb. Onun həkimi Adil Qeybulla isə Yaqubluya yenidən sistem qoşulacağını bildirib. Türkiyənin rəsmi dövlət qəzetində dövlət başçısı İlham Əliyevin keçmiş köməkçisi Əli Həsanovun FETÖ-çü olması barəsində material dərc edilib. Hazırlanan yazıda Əli Həsanovun uzun müddətdir FETÖ-nün Azərbaycandakı ən önəmli tərəfdaşlarından biri olduğu qeyd edilir. Bunun ən bariz örnəyi kimi Azərbaycanda fəaliyyət göstərən Xəzər televiziyası ilə Həsanovun əlaqəsi göstərilir. Yazıya görə Azərbaycanda öncədən Samanyolu televiziyasının Bakı bürosu kimi fəaliyyət göstərən Xəzər TV Bank Asiya krediti ilə yerli yayım kanalına çevrilmiş və 2013-cü il dekabr hadisələrindən sonra Həsanovla ortaqlıq etməyə başlamışdı. Yazılan iddiaya görə 17-25 dekabr aralığında Bakını ziyaret edən FETÖ təmsilçisi Faruq Taban, Əli Həsanovla görüşərək FETÖ kadrlarının kanalında fəaliyyətinin davam etdirilməsi təmin olunub. Samanyolu televiziyasının Türkiyədəki reklam departamentinin rəhbəri Mehmet Özqundakçının qardaşı Gökhan Özqundakçı idi və beləcə FETÖ Xəzər TV vasitəsilə Əli Həsanovla reklam gəlirlərinə də ortaq olmuşdu, deyə məlumatda bildirilir. Yazıda o da qeyd edilir ki, Türkiyə hər zaman Azərbaycanın yanındadır və onu bütün hallarda dəstəkləyir. Azərbaycanı Avropada təmsil edəcək Neftçi Futbol Klubu Avropa Liqasının ikinci turunda Qalatasaraya qarşı keçirəcəyi oyun üçün iştirak ərizəsini UEFA-ya təqdim edib. Siyahıda 25 futbolçu yer alıb. Həmin siyahı. Qapçılar Səlahət Ağayev, Kamran İbrahimov, Agil Məmmədov, müdafiəçilər Cabir Əmirli, Mamadu Mboç, Renner Alves de Souza, Anton Krivotsyuk, Vojislav Stankovic, Ömər Buludov, Talisson Diaz. Yarım müdafiəçilər Namik Ələskərov, Emin Mahmudov, Saman Nərimancahan, Fəhmin Muradbəyli, Yusuf Laval, Fərid Yusufli, Steven Joseph Monros, Sabir Bugrin, Mamadu Kane, Üsal Əskərov,
Əli Mürsəlov, İsmail Zülfüqarlı, hücumçular Mirabdulla Abbasov, İbrahim Əliyev, Prins İbara. Qeyd edək ki, sentyabrın 17-sində Bakı Olimpiya stadionunda keçiriləcək Neftçi Qalatasaray oyunu saat 20:00-da başlayacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.